Hər vaxtınız xeyir, problem efirdədir. Qarlı çovğunlu günləri nəhayət ki geridə qoyuruq. Bəs bu günlərdən necə çıxdıq? Hansı problemlərlə qarşılaşdıq? Onları necə dəf etdik? Bugünkü buraxılışımız məhz bu suallara cavab axtarmağa həsr olunub. Əlbəttə, sizin bizə ünvanladığınız şikayət məktublarını da unutmamışıq. Poçt ünvanımızı bir daha xatırladım. Bakı şəhəri Nərmanov rayonu, Əhməd Rəcəbli küçəsi 2/20. Məhz bu ünvana yolladığınız məktublarda işıqlandırılmasını istədiyiniz şikayətlə yanaşı doğru yazılmış ad soyadınız, telefon nömrəniz və şəxsiyyət vəsiqənizin nömrəsi əks olunmalıdır. Problemə üst tutan şəxslər arasında Xaçmaz rayonunun Qaradağ Buduq kəndinin yeni salınan yaşayış massivinin sakinləri var. Onlar yaşadıkları ərazinin qazlaşdırılmamasından şikayətçidirlər. Bölgə müxbirimiz Rauf Əhmədov sakinlərin problemlərini işıqlandırıb. Sujeti izləyək. Xaçmaz rayonunun Qaradağ Buduq kəndinin yeni salınan yaşayış massivinin sakinləri mavi yanacaq problemindən əziyyət çəkirlər. 20-yə yaxın ailə uzun illərdir təbii qazdan istifadə edə bilmir. Buna səbəb onların yaşadığı əraziyə qaz xətlərinin çəkilməməsidir. Təbii qazı olmadığı üçün sakinlər alternativ yanacaq mənbəyi kimi odundan istifadə edirlər. 97-ci ildən köçmüşəm, neçə yerə də müraciət etmişik. Bizim bu qaz işinə baxan yoxdur. Vəziyyəti də özün görəsən ki, kör çöplə, orada burada, axır gücə güc odun gətirir. Biz özümüz bizdən başa 20 ailə var, indi hamısının işi gücü bir parça çörəyin dalınca gidib deyə yoxdur burada. Şimdi 5-6 qonşu olmağına baxma, burada 20-dən yuxarı ailə yaşayır. Ancaq heç birini, hansını da zeyirliysən, bir qazdan bizdə heç bir soraq yoxdur. Hələ neçə yerə şikayət edirik, hamısı deyir ki, özün öz şotva qaz çəkməzəm. Çətindir, çətindir. Kimin bağında nə var, lazımsız quru ağaclar gidib, onları kəsib gətiririk. Zülümdür bir sözlə. Almaq da olmur. Aradan alaq odun. Qaz olsa bizdə hamısı kimi yandırır. Kənti yarısında var, yarısında yoxdur. Neçə illər zülüm çəkirik qazda. Şikayətçi sakinlər bildirir ki, bir neçə dəfə aidiyyatı qurumlara müraciət ediblər. Onlara bildirilib ki, qaz xətlərinin çəkilişi sakinlərin öz vəsaiti hesabına aparılmalıdır. Lakin həmin məbləğ yüksək olduğu üçün onların imkanları xaricindədir. Bu səbəbdən də sakinlər Azərqaz İstehsalat Birliyindən küçə xətlərinin çəkilməsini tələb edir. Bir dənə küçə xəttini çəksinlər biz üçün. Başqa övləmizi özümüz çəkərik. Bir dənə ana xətti gətirsinlər biz üçün. Da başqa nə deyə bilərik? Ona çox pul gedir də, elə? Bəli, çox gedir. İmkanımız çatmır onu getməyə bizim. İmkan çatmır. Küçə xətlərin bizi kim çəksin? Əsas vəsait küçə xətlərinə gedir. Qalanın özümüz çəkərik evi. Qaradağ Buduq kəndinin sakinlərinin şikayəti ilə bağlı Azərqaz İstehsalat Birliyinə müraciət etdik. Qurumun İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Ceyhun Səfərov bildirdi ki, müraciətimizdən sonra əraziyə baxış keçirilib və tezliklə sakinlərin qazla bağlı problemi həll ediləcək. Azərqaz İstehsalat Birliyinin Xaçmaz Regional Qaz İstismar İdarəsinin əməkdaşları həmin yerə baxış keçiriblər. İlkin müzakirələr aparıldı və araşdırmanın nəticəsi olaraq o qərara gəlindi ki, bu genişlənmiş ərazidə küçə xəttini çəkməyi Azərqaz İstehsalat Birliyi təmin edə bilər və birliyimizin təmir tikinti idarəsi bu işi icra edəcək. İlkin olaraq müəyyən layihə işləri, skemlərin hazırlanması prosesinə baxılacaq, daha sonra isə mal material tədarükü təmin ediləcək, bunun ardınca isə küçə xəttinin çəkilməsi reallaşdırılacaq. Ceyhun Səfərov qeyd etdi ki, küçə xətləri çəkildikdən sonra hər bir vətəndaş asan xidmət mərkəzinə müraciət etməlidir. Burada müəyyən prosedurlar keçməklə sakinlər mənzillərinə qaz çəkilişini həyata keçirə biləcəklər. Fevralın 24-dən hökm sürən soyuq və şaxtalı hava bir sıra qəzalara, insan həyatı üçün təhlükəli hadisələrə səbəb oldu. Bu səbəbdən də Bakı şəhəri təcili və təxirə salınmaz tibbi yardım stansiyasının əməkdaşları tam qüvvə ilə işə cəlb olunublar. Əməkdaşımız stansiyanın gördüyü işlərlə tanış olub. Təcili yardım 145-dir, buyurun. Salam, buyurun. Hava şəraitinin kəskinləşməsi nəticəsində fevralın 24-dən 25-nədək Bakı şəhər təcili və təxirə salınmaz tibbi yardım stansiyasına 71 müraciət daxil olub. Hava şəraitinin kəskinləşməsi ilə bağlı olaraq yolların buz bağlaması ilə əlaqədar bəzi insanların yıxılıb travma alması müşahidə olundu. Bununla əlaqədar təcili yardıma deməli bu dəqiqəyə qədər 71 müraciət daxil olub. Müraciətlər arasında 38 nəfər kişi, 33 nəfər qadındır. Xəsarət alanlardan 6 nəfərə xəsarətləri yüngül olduğuna görə yerində yardım göstərilib, 65 nəfər isə xəstəxanaya yerləşdirilib.
Qeyd edək ki, müraciət edənlərdə müxtəlif bədən xəsarətləri müşahidə olunur. Bunlar həm yüngül, həm orta ağır travmalardır. Yəni, yüngül əziklərdən tutmuş sınıqlar və çıxıqlara qədər. Bakı Şəhər Təcili və Təxirə Salınmaz Tibbi Yardım Stansiyasının Mərkəzi Dispeçer Xidmətinin əməkdaşlarının qəbul etdiyi çağırışlar ünvana uyğun olaraq müvafiq podstansiyalara yönləndirilib. Hava şəraiti nəzərə alınaraq, yolları çətin olan ərazilərdə tibbi yardım stansiyasının xüsusi avtomobillərindən istifadə olunub. Hava şəraitinin kəskinləşməsi öncədən xəbərdarlıq olunduğuna görə təcili yardım da qabaqlayıcı tədbirlər gördü və həm tibb heyəti tam qüvvəsi ilə işə cəlb olundu. Eyni zamanda bizdə təcili yardımda bəzi sanitar avtomobillər vardır ki, hansı ki enişli yoxuşlu yollarda hərəkəti nəzərə alınaraq həmin sanitar avtomobillərdən də istifadə olundu. Təəssüf ki, şaxtalı və qarlı hava şəraiti uzun müddət davam etdikdə xəsarət alanların da sayı çox olur. Odur ki, sevinclə qeyd edək ki, fevralın 26-sından etibarən Bakı və Abşeron yarımadasında havanın hərarətinin yüksəlməsi gözlənilir. Ötən gün bəzi tamaşaçılarımızdan çörəyin bahalaşması və ya belə bir gözləntinin olması ilə bağlı müraciətlər almışıq. Belə narahatlığı olan tamaşaçılarımızın diqqətinə İqtisadiyyat Nazirliyi yanında Anti-İnhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətinin məlumatını təqdim edirik. Xidmət bildirir ki, çörəyin pərakəndə satışı bazarında, həmçinin əhali tərəfindən daha çox istehlak edilən dairəvi zavod çörəyinin satışı zamanı sui istifadəyə və əsassız qiymət artımına yol verilməməsi vaxtında müəyyən edilməsi və qarşısının alınması məqsədi ilə mütəmadi monitorinqlər aparılır. Monitorinqlər zamanı çörəyin pərakəndə satış qiymətində heç bir artım qeydə alınmayıb. Dövlət xidməti bu istiqamətdə nəzarət tədbirlərini davam etdirir. Qarlı çovğunlu günü özündən asılı olan və olmayan səbəblərdən qapalı yerdə keçirə bilməyən şəxslər var idi. Belə şəxslər üçün hazırlanmış çadır və sığınacaqlar olduqca mütərəqqi addım hesab oluna bilər. Elə növbəti sujetimiz də məhz bu barədədir. Ötən gün işdən evə, evdən işə getmək arzusu ilə küçəyə çıxanlar arasında saatlarla yollarda qalanlar oldu. Onların soyuqdan donmaması üçün dövlət tərəfindən müxtəlif tədbirlər görüldü. Onlardan biri də müvəqqəti sığınacaq çadırların qurulması oldu. Bakı Şəhər İcra Hakimiyyəti və Regional İnkişaf İctimai Birliyi arasında imzalanmış əməkdaşlıq memorandumu çərçivəsində paytaxtın Nərimanov, Yasamal, Binəqədi, Sabunçu və Xəzər rayonlarında belə çadırlar quruldu. Çadırlara sığınmaq üçün gələn vətəndaşlara pulsuz çay və isti yeməklər təqdim olundu. Bundan başqa Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin yanında Sosial Xidmətlər Agentliyinin il boyu fəaliyyət göstərən sığınacağı da soyuqdan qorunmaq istəyən şəxslər üçün nəzərdə tutulub. Agentliyin İctimai Əlaqələr Şöbəsinin müdiri Murad Həşimov bildirib ki, qarlı və çovğunlu hava şəraiti ilə əlaqədar hazırda müəssisə gücləndirilmiş iş rejimində çalışır. Sosial Xidmətlər Agentliyinin həssas əhali qruplarından olan şəxslər üçün sığınacaq və sosial reabilitasiya müəssisəsində hal-hazırda 65 sakin var, onların 55-i 18 yaşdan böyük şəxslər üçün olan şöbədədir. 10 uşaq, yəni 18 yaşa qədər olan şöbədə sakin hal-hazırda qalır və son 3 gündə 8 nəfər yerləşdirilib. Onlardan birisi qadın, 7-si kişidir. Mən onu qeyd edeyim ki, sığınacaq 7 gün 24 saat olmaqla il boyu fəaliyyət göstərir. Vətəndaşlardan müəyyən yaşayış yeri olmayan, baxımsız, kimsəsiz, sosial təhlükəli vəziyyətdə olan şəxslərlə qarşılaşdıqda Sosial Xidmətlər Agentliyinin 24 saat fəaliyyət göstərən 012 550 39 08 nömrəsi ilə əlaqə saxlayaraq məlumat vermələri xahiş olunur. Ötən gün bir sıra rəsmi qurumlar ehtiyac olmadığı halda evdən çıxmamağı tövsiyə etdi. Əlbəttə, soyuq qış günündə evində oturub pəncərədən yağan qarı izləməkdən zövqlü heç nə ola bilməz. Təbii ki, evin istidirsə. Studiyamızın qonağı ilə evimizin istiliyinin təminatından danışacaq. Qonağımız Azəristilik Təchizat Açıq Səhmdar Cəmiyyətinin abonent və müştəri xidmətinin rəisi Rafiq Əliyevdir. Rafiq müəllim, ötən günü necə yola verdiniz? Azəristilik Təchizat payız qış mövsümünə hazırlıqla bağlı hələ yay mövsümündə tədbirlər həyata keçirəndə biz çalışırıq özümüzü ən sərt qış mövsümünə hazırlayıq. Yəni biz noyabrın 15-də istilik təchizatı start veriləndə, mövsümə start veriləndə nə tənzimləmələr var, harda nə əgər əskiklər var həmin zamanda üzə çıxır və biz bu işləri tənzimləyib yetiririk. Yəni aprelin 15-nə qədər qazanxanalar və istilik məntəqələri normal rejimdə çalışır. Sadəcə ətraf mühitin temperaturuna nasıl olaraq qazanxanalardan verilən
istiliyin temperaturu artırıb azaldılır. Və mərkəzi dispetçer xidmətində istənilən rəhbər şəxslərin bütün qazanxanaların və istilik məntəqələrinin parametrlərinə məsafədə nəzarət sistemi quraşdırılıb və ona həm dispetçer xidməti, həm rəhbər şəxslər nəzarət edə bilər bütün ərazidə, respublika ərazisində istənilən qazanxanada həm gedən qaydan temperatura, həm təzyiqə, həm qazın təzyiqinə qazanxananın girişində nəzarət etmək mümkündür. Sadəcə havalar soyuq keçən vaxtda əhalinin istiliyə olan tələbatının artması ilə əlaqədar olaraq bütün qurumlar kimi biz də gücləndirilmişik rejiminə keçirik. Yəni növbələrin qəza təmir xidmətində növbətçi işçilərin sayı artırılır, bütün ərazilərə göstəriş verilir, rəhbər şəxslər öz yerlərində olurlar daimi həm aparatda idarə etmədə, həm digər xidmətlərdə çalışırıq ki, əgər bir qəza baş verdiyi halda, yəni operativ surətlərdən qaldırır ki, vətəndaşlarımız soyuqdan əziyyət çəkməsin. Yəni, konkret olaraq hansı ərazilərdə problem oldu dünən? Azərsilik təhsilatın mənbələri normal rejimdə işlədi. Yəni bizim 558 qazanxana 90 istilik məntəqəsində problem olmadı. Sadəcə indi yəqin ki, razılaşarsınız məndən, istilik təchizatı 3 əsas komponentdən ibarətdir. Yəni elektrik enerjisi, qaz təchizatı, su təchizatı fasiləsiz olduğu halda istilik təchizatında da heç bir problem olmur. Düzdür, əvvəlkilərlə müqayisədə, yəni son illər təchizatda onların da, yəni o kommunal xidmətlər indi bizim də məsələn kolleqalarımızla elə bir problem yoxdur. Yəni fasiləsizlik əvvəlki illərə nisbətən hər il daha da yaxşılaşır. Yəni fakt bunu da qeyd etmək lazımdır. Kimsənin haqqına girmək olmaz. Yəni bizim də mənbələrimiz işləməsi, fasiləsiz işləməsi bunlardan asılıdır. Yəni ötən gün ərzində düzdür. Xırda bəzi yerlərdə o müvəqqəti dayanmaları nəzərə almasaq elə bir ciddi problem olmadı. Yəni olur indi istehsalatdır, yəni kommunal təsərrüfat xidməti belə ki, nə qədər işləsən də ola bilər ki, hardasa lazım olmayan vaxtda lazım olmayan problem meydana çıxa bilər, amma yəni o havaların soyuq keçməsi ilə qədər ki, gücləndirilmiş iş rejiminə keçirilir. Çalışırıq ki, əvvəlki vaxtlarda nisbətən daha operativ surətdə bunlar aradan qaldırılsın. Orta məktəblərin istiliyi ilə bağlı bəzi yerlərdə məlumatlara rast gəldik ki, məsələn 165 və 167 saylı orta məktəblərin adı çəkildi ki, orada istiliyin təminatı nədənsə yaxşı olmayıb. Bakı şəhərində məktəblərin 50% Azərsilik təchizatın mənbələrindən istiliklə təmin olunur. Digər 50%-nin öz, yəni o təhsil idarəsinin nəzdində olan fərdi qazanxanaları vasitəsilə qızdırılır. 167 saylı məktəb Azərsilik təchizatın balansındadır. Yəni o Qələbə Kino Teatrının yanında yerləşən məktəb. Onunla bağlı bizə müraciət valideynlərdən daxil olmuşdu. Biz araşdırdıq. Yəni Azərsilik təchizata məxsus 8 saylı rayon istilik qazanxanasından istiliklə təmin olunur. Həmin qazanxananın xidmət zonasında 130-a yaxın yaşayış binası, o zonadakı məktəblər, bağçalar, sosial obyektlər, səhiyyə müəssisələri hamısı oradan istiliklə təmin olunur və heç bir fasilə də yox idi. Sadəcə məktəbin içərisində hansısa otaqda o qızdırıcı cihazda radiator daxıntı yaranmışdı. Məktəbin özü bir qolu bağlayıb o qızdırıcı cihazı dəyişmişdi. Həmən anda o da məktəb direktoru dedi ki, mən heç bir şikayət eləməmişəm. Çünki biz məktəblərin istilik təchizatı Azərsilik təchizatla Bakı şəhər təhsil arasında bağlanmış müqavilə ilə tənzimlənir. Yəni bir yerdə də işləyirik. Hər gün səhər demək olar ki, onlarla bizim aramızda şəxsən mənim telefon bağlantısı yaradırıq. Yəni hansı məktəbdə problem olsa, həmən mənə deyirlər, əraziyə göstəriş verdik, aradan qaldırılır. Amma bu qarlı, şaxtalı günlərdə Bakı şəhər təhsil idarəsindən hər hansı bir məktəbin istilik təchizatı ilə bağlı heç bir müraciət daxil olmadı. Nə Bakı təhsil idarəsindən, nə məktəbə qədər uşaq evləri idarəsindən, uşaq bağçalarına hansı ki baxır və də səhiyyə müəssisələrindən, heç bir sosial obyektlərdən istilik təchizatı ilə bağlı bizə hər hansı bir müraciət olmadı. Əslində heç müraciətə ehtiyac da yoxdur. Çünki bayaq qeyd elədim ki, biz bütün qazanxanları özümüz məsafədən nəzarət edirik, yerlərdə işçilərimiz var. Problem olduğu halda biz onlardan daha tez görürük onu. Amma indi digər məktəb dediyiniz 165 saylı məktəb Azərsilik təchizatın mənbələrindən almır. Onun barəsində bir söz deyə bilmərəm. Amma Azərsilik təchizatın mənbələrindən istiliklə təmin olunan məktəb, uşaq bağçası, səhiyyə müəssisələrində yəni bu günlərdə heç bir problem olmadı. Və
Rafiq müəllim, belə bir söz gəzir ki, dərs vaxtında istilik təmin olunur, sonradan qazanxana söndürülür, ona görə səhərlər soyuq olur dərs otaqları. Bu nə qədər həqiqətə uyğundur? Bilirsiniz, bilmirəm də söhbət hansı məktəbdən gedir. Azər istilik təhsilatının qazanxanaları mərkəzi qazanxanalardır. Yəni, tək məktəbə istilik vermir. Bizim qazanxana bayaq qeyd elədiyim ki, bu iri qazanxanalar var. Ərazidəki bütün yaşayış binalarına, məktəb, uşaq bağçası, sosial obyektə istilik verir. Yəni, əslində bizim heç o hansısa məktəbi dayandırıb təzədən istilik verməyimiz, təsəvvür edin ki, suyu biz qızdırmışıq 60-65 dərəcə, təzədən onu soyudub bir də qızdırmaq daha artıq məsrəfinə başa gəlir. Yəni, o heç yeri gələndə səmərəli də deyil idarə üçün. İkincisi, soyuq qış günlərində, yəni o məktəbin istilik təhsilata dayandırıldığı halda sistem dona bilər. Yəni o borlar su donanda genişlənmədən partlayıb, yəni həm qızdırıcı cihazlar, həm borlar dağıla bilər. Ona görə Azər istilik təhsilatın mənbələrində heç bir fasilədən söhbət gedə bilməz. Çünki dövriyyət daim olmalıdır oradakı, həm su donmasın, həm də eyni zamanda o su isti qalanda qazanxanaya isti su qayıdır. O isti suyu bir var, biz 10-15 dərəcə temperatur fərqi ilə qızdırıb təzədən sistemə yönləndiririk. Amma bir də var ki, o suyu təmiz soyudub, təzədən bir də sıfırdan suyu qaldıraq 65 dərəcə qızdırıb məktəbə verir. Yəni, iqtisadiyyatın yeri gəlində səmərəli də deyil. O qədər heç daha... Yəni, həqiqətə uyğun məsrəf... deyil bu fakt. Yəni, bizim mənbələrimizdən elə söhbət ola bilməz. Əgər kimdəsə elə bir fakt varsa, Azər istilik təhsilatının 956 çağrı mərkəzi, mən valideynlərə də müraciət edirəm, əgər hansısa məktəbdə elə bir faktla rastlaşdığı halda, 956 çağrı mərkəzinə, Azər istilik təhsilatının rəsmi Facebook səhifəsinə, elektron ünvanda, müraciət ünvanlasın, şəxsən özüm həmin valideynlə birlikdə gedib onu araşdırmağa hazıram. Yəqin özünüz də rastlaşırsınız, daha çox vətəndaşların özünün məsuliyyətsizliyindən irəli gələn problemlər də olur. Bunlarla necə mübarizə aparmaq olar? Nəsə, bəlkə maarifləndirici bir söhbətlər keçirilsin, ya bir başqa bir üsul var? Payız-qış mövsümü başlayanda biz zaten vətəndaşlara müraciət edirik ki, mənzillərdə, binalarda ümumiyyətlə enerji effektiv tədbirlər görülsün. Birincisi, əgər bloklarda, girişlərdə şüşə yoxsa bina mülkiyyətçiləri yaxşı olar ki, o İstilik qorucu tədbirlərdən biri də elə blokların şüşələnməsidir ki, qapı açılanda evdəki olan istiliyin hamısı çölə çıxmasın. İkincisi, o qızdırıcı cihazlar, hansı ki artıq SSR-nin vaxtından tikilmiş yaşayış binalarında görsən o dik qalxan dayaqlar, polad borlardır. Uzun müddətli istismar nəticəsində artıq istifadəyə yararsızdır, keçiriciliyi demək olar ki, yoxdur. Bəzən biz vətəndaşa özümüz gedib, o dəfələrlə şikayət eləyəndə mənzilində kəsib göstərir ki, o borunun içindən haradasa iynə deşiyə qədər su sızıntısı da heç keçə bilmir. O dərəcədə olur. Baxmayaraq ki, digər qonşusunda istilik var, bunda yoxdur. Və yaxud o qızdırıcı cihazlarda deyirik, tutulma olduğu halda yulub yerinə qoyulmalıdır. Və yaxud yenisinin əvəz olunmalıdır. Yəni, bu payız-qış mövsümünə hazırlıq, tək kommunal xidmətlərin işi deyil. Yəni, vətəndaşlarımız da öz mənzillərində yaxşı olar ki, bu əvvəlcədən bu işləri görsünlər ki, yəni, hava soyuq olanda bəzən şikayət edirlər, temperatur aşağıdır. Gedirik, baxırıq, qazanxanadan normal temperaturda təzyiqdə istilik gedir. Binanın bir tərəfində normal məktəb və yaxud sosial obyektlərdə də belə olur hal, yaşayış binasında da olur. Bir tərəfində blokun, bir tərəfində girişin. Normal istilik var, digər tərəfində heç hiss olunmayacaq dərəcədə qızdırıcı cihaz qızır. Yəni, bu vətəndaşın da baxırsan ki, birinci mərtəbədən 9-cu mərtəbəyə qədər bu vətəndaşın biri öz mənzilində bu sistemi dəyişib. Amma istilik sisteminin, yəni texnoloji ardıcılıq elədir ki, gərək bu 9-cu mərtəbəyəcən bütün mənzil bu xəttləri dəyişək ki, əgər keçiricilik qabiliyyəti aşağı düşübsə o borularda, yəni birinin dəyişmə, hətta 8-i dəyişibsə, biri dəyişməyibsə, o dövrəyə getməyəcək orada. Yəni o vətəndaşa nə qədər biz çalışırıq, izah eləyək ki, tək sizlə iş düzəlmir də. O göstərir ki, mənim mənzilimdə sistemi dəyişmişəm, amma qonşunun mənzilində görsən ki, heç ya yaşayış yoxdur və yaxud nə bilim, kirayə veribdir, heç marağında da deyil ki, o xətti dəyişsin, yeniləsin. Yəni, belə problemlər olur. Çalışırıq indi, marifləndirmə işləri aparırıq vətəndaşlar arasında. Texniki dəstək göstəririk. O sistemə istilik təhsilatı yeni başlayan vaxtı sistemdə dövriyyənin tənzimlənməsi ilə əlaqədar, mənzillərdən havanın çıxarılması da, qızdırıcı cihazlarda, digər o
Əgər xəttləri dəyişiblərsə, aşağı paylaşıcıya birləşdirilməsi ilə bağlı problem varsa, gedən qaydan xətti bəzən düzgün seçmirlər, qızdırıcı cihazlarda gedən qaydan xəttin yerini səhv birləşdirirlər, nə qədər verirsə dövrüyə alınmır, axırda baxıb görürük ki, yəni Azərsel təhsilatın biz hər dəfə müraciət edirik ki, bu işləri görəndə heç bir təmənnasız mühəndis texniki dəstəyi göstəririk. Kiminsə mənzilində istilik yoxdursa, düzdür. İndi bu, o saat Azərsel təhsilatı günahlandırmaq da biraz ədalətsizlik olar. Yaxşı olar ki, vətəndaşlar bir qonşularından soruşsunlar. Onlarda istilik varsa, binaya bir dənə istilik xətti gəlir. Həmən xəttdən də binanın aşağı paylaşıcı sistemlərindən paylanır mənzilləri. Çox güman ki, o mənzillərdə də müəyyən problemlər var. Vətəndaşlarımız bir daha biz dəvət edirik ki, bizim mütəxəssislərimizin iştirakı ilə bu problemləri həll etsinlər. Təşəkkür edirəm Rafiq müəllim, çox sağ olun. Bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz şikayətləri poçt ünvanımıza göndərə bilərsiniz. Hələlik.